Şamaxının Meysəri kəndində keçirilən ikinci üzüm və şərab festivalı bugün də davam edir. Sərgi, əyləncə, piknik, suvenir, kulinariya zonaları olan festival ərazisində ziyarətçilər yerli və xarici istehsalçıların şərab məhsullarını degustasiya edir. Həmçinin bəyəndikləri məhsulları ala bilərlər. Hazırda Dövlət Turizm Agentliyi tərəfindən Azərbaycanın beynəlxalq səviyyədə tanınan yerli üzüm sortlarının və şərab növlərinin mövcudluğu nəzərə alınaraq şərabçılıq turizminin beynəlxalq səviyyədə təbliğatı aparılır. Ölkəmizdə qərb, şimal və şimal-qərb turizm marşrutları üzrə, o cümlədən Xocavənd rayonunun Tuğ qəsəbəsində mövcud qədim şərabçılıq ənənələrinin yaşadılması və turizm məqsədi istifadəsi əsas inkişaf istiqamətləri sırasındadır.